Salam, hər vaxtınız xeyir olsun. Mənim səsim gəlirmi? Eşidirsinizmi məni? Eşidirsinizmi məni? Səsim gəlirmi? Gəlir, gəlir. Tamam. Bizimizə hər kəs salamlayıram. Avqust ayı ərzində nəzərə tutduğumuz insan resursları üzrə silsilə təlimlərdən bugün sadəcə 3-cü təlimdə biz sizinlə görüşürük. Bugünkü təlimimizin mövzusu əmək məzuniyyəti haqqının hesablanmasıdır, hansı ki Aygün Ramazanova ilə tədris olunacaq. Aygün xanım, yəni çoxlarınız artıq onun elektron hökumət portalı ilə iş webinarında izləmişsiniz, necə bir təlimçi olduğunu çox yaxşı bilirsiniz. Hər detalını, hər yəni belə deyək də incəliyini sizə hissə-hissə izah edən təlimçilərdən biridir. Kifayət qədər, yəni insan resursları üzrə kifayət qədər bir təcrübəyə, səriştəyə malik olan insanlardan biridir. Ümid edirəm ki, bugün bu qarşıdakı bir saat ərzində məhz Aygün xanımla bu məzuniyyət haqqının hesablanmasında, yəni kifayət qədər yaxşı və sizin üçün lazımı olacaq bir məlumatları əldə etmiş olacaqsınız. Hansı ki, bu məlumatları siz daim olaraq öz işinizdə də tətbiq edə bilərsiniz, hətta gələcək karyeranızda da bu məlumatlardan istifadə etmək imkanına malik olacaqsınız. Biz bu YouTube kanalına yerləşdirəcəyik webinarımızı, yenidən onu bir izləyə bilərsiniz, öz işinizdə tətbiq edən zaman da izləyə bilərsiniz. Yəni, bu kimi amillərdən istifadə etmək imkanına malik olacaqsınız. İki məlumatı diqqətinizə çatdırmaq istərdim. İlk öncə, yəni bu kimi webinarlarımız biz silsilə olaraq nəzərdə tutmuşuq və növbəti həftələrdə də həftə sonu, həftə içi insan resurslarının ən vacib faktorları sayılan mövzuları biz hər dəfə bir webinar üzərindən çalışacaq ki, sizlərə çatdırmış olaq. İkinci məqam isə bundan ibarətdir ki, qeyd etmək istərdik ki, Aygün xanımı növbəti həftədən etibarən dərslər də başlamış olacaq, əmək məcəlləsi və kadr karguzarlığı üzrə 10 mövzudan 20 saatlik bir proqramdan ibarət bir dərslərdir. Hansı ki, bu dərslərdə siz əmək məcəlləsi və kadr karguzarlığını sıfırdan başlayaraq ən incə detalına qədər öyrənə biləcəksiniz. Yəni, kurs haqqında və yaxud da ki, əlavə məlumatlar istəsəniz, mənə yaza bilərsiniz qrup üzərinə, həmçinin digər məlumatları əldə etmək üçün. İndi isə mən istərdim söz verim yenidən Aygün xanıma. Aygün xanım, buradasınızmı? Bəli, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Buyurun Aygün xanım, mən uğurlar arzu edirəm sizə. Təşəkkür edirəm Evin bəy təqdimatınıza görə. Hər birinizin axşamınız xeyir. Burada çata fikir verirdim, xanımlardan biri yazıb ki, səs yoxdur. Məncə, amma kifayət qədər səs var. Yəqin ki, siz özünüzdə orada nəyisə tənzimləməyi düzgün etməlisiniz. Və bir də kimsə iştirakçılardan səsi açıq qoyub. Rica edəcəm, səsi mümkündürsə bağlasın. Aha. Əla. Demək, yoldaşlar, bugünkü mövzumuz məzuniyyət haqqında ümumi məlumat olacaq və həmçinin məzuniyyətin hesablanması qaydası haqqında sizə təlimi tədris edəcəm və bəzi ipucuları da sizə verəcəm. Mənim səsim yavaş gəlir. Bir saniyə, ola bilər. Yoldaşlar, mənim səsim hər kəs üçün zəif gəlir. Zəif gəlirsə, naushniki dəyişə bilər. Heç bir problem yoxdur, yaxşı gəlir səsiniz. Mən də yaxşı. Təşəkkür edirəm. Normalda uca danışanam, amma ona görə... Əgər naushnikdə problem varsa, yenə də uca danışmağa davam edə bilərəm. Aha, təşəkkür edirəm hər biriniz üçün. Qeyd edirsiniz ki, ödənişli məzuniyyət hesablanmasıdır Nərmin Hüseynova. Nərmin xanım, məzuniyyətin hesablanması qaydası haqqında danışacaq. Yəni, məzuniyyət haqqını hesablayırıqsa, demək ki, burada söhbət ödənişdən gedir. Yəni, biz haqqı hesablayacaq, pulu hesablayacaq, ödənişdə. Yəni, bu deməkdir ki, mövzumuz ödənişlə əlaqədardır. Aha, mən indi çatı bağlayacağım ki, keçim bizim mövzumuza. Daha sonra sizdən soruşacağım ki, mümkündürsə kontrol edin, görün, ekranı görə bilirsiniz mi? Yoldaşlar, ekran görünür, amma xahiş edəcəm, çatay yox, birbaşa bir nəfər desə. Aha, əla. Demək, bizim mövzumuz olacaq məzuniyyət haqqında ümumi məlumat və məzuniyyət haqlarının hesablanması qaydası.
Bir saniye, ben bunu buradan yığıştırırım, bize mani olmasa. Aha, ümumi sizə məzuniyyət haqqında məlumatlar verəcəm ki, yəni qəfil hesablanma qaydasına keçməyək, ola bilər ki, qoşulan yoldaşlarımız içərisində tam da məzuniyyət haqqında məlumatı olmayanlar ola bilər, yeni başlayanlar ola bilər. Bu baxımdan ümumi giriş mövzular haqqında sizə məlumat verəcəm. Bir daha xahiş edirəm, səsi mümkündürsə bağlayaq. Mənə host verməyiblər, mən buradan hər kəsin səsini... biraz kövül çıxır səsi bağlama, amma çalışardım tənzimləyəm. Aha, demək yoldaşlar, məzuniyyət hüququ, ümumiyyətlə, məzuniyyətin verilməsi bizdə maddə 110-dan başlayaraq davam edir, 138 və bu hətta kompensasiyaya qədər uzanmış, yəni bir hissədir və kifayət qədər geniş bir mövzudur və insan resurslarında çalışan və həmçinin, bir hətta deyərdim ki, münasibatlıq şöbəsində çalışanlar üçün vacib hissələrdən, hissəsindən biri və bəlkə də birincisidir. Çünki bir çox şirkətlərdə məzuniyyətin tənzimlənməsi, məzuniyyətinin ümumiyyətcə verilmə qaydası və həmçinin məzuniyyətin hesablama qaydasında əsaslı cəhətdən çox böyük problemlər yaşanır, orada müəyyən bir nöqsanlar verirlər. Bir çox şirkətlər işçilərin məzuniyyət hüququndan istifadə etməyə imkan yaratmır, şərait yaratmır və bunu da onunla qarşılaşdırır ki, yəni işçi sayı azdır, mən işçi sayımla bütün işimi tənzimləyə bilməyəcəm, ona görə məzuniyyəti vermirəm. Bunu deyək ki, əgər bir şirkət işçiyə məzuniyyət vermirsə, təbii ki, bu verilməlidir. Yenə də deyirəm, maddə 110-dan başlayır ki, işçi hər kəsin vəzifəsindən, stajından asılı olmayaraq məzuniyyətdən istifadə etmə hüququ vardır. Amma bəzi istisna hallarda işçiyi əgər məzuniyyətə buraxmaq imkanı yoxdursa, o halda biz nə edəcəyik? İşçiyə məzuniyyətin kompensasiyasını vermiş olacaq, yəni istifadə etməsə günündən ən azı həmin o ödənişinə qarşılıqlı olaraq almalıdır. Aha. Məzuniyyət hüququnda daha çox bir çox şirkətlərdə qarşılaşdığım nələrə səhviyyə yol verirlər? Vəzifə kateqoriyasına uyğun olaraq deyək ki, müdürlər, mütəxəssislər bu şəxslərə məzuniyyət verilir, amma nisbətən aşağı fəhlə kateqoriyasında olan şəxslərə isə məzuniyyət hüququndan istifadəyə imkan vermir. Elvin bəy, mümkündürsə səsi bağlaya bilərik, burada səs mənə çox böyük mane olur. Aha, demək, vəzifə bölgüsü edirlər, yəni bəzi şirkətlərdə, acı da olsa belə bir şirkətlərlə qarşılaşmışam, həm işlədiyim, həm konsultasiya xidmətləri göstərdiyim müddətlərdə ki, mütəxəssis kateqoriyasında işləyən şəxslərə məzuniyyət verilir, təəssüf ki, fəhlə kateqoriyasında olanlara məzuniyyət verilmir. Qəti sürətdə olmaz. Yəni, maddə 110 bizdə tənzimləyir ki, hər kəsin vəzifəsindən, şəxsiyyətindən, heç bir yəni, ayrı seçkilik olmadan şəxsin məzuniyyət hüququ vardır və şəxs öz məzuniyyət hüququndan maksimum dərəcədə əmək qanunvericiliyinə uyğun şəkildə istifadə etməlidir. Daha sonra digər işçinin hüququnu qoruyan maddələrdən biri də 111-ci maddədə nədir? Məzuniyyətdə olan zaman işçinin orta aylıq əmək haqqısını saxlamaq lazımdır. Yəni, orta əmək haqqısı aşağı salmaq qəti sürətdə olmaz. Ümumiyyətcə, əmək haqqı dəyişikliyi etmək olmaz. İşçinin iş yeri və həmçinin vəzifə dəyişiklikləri etmək olmaz. Zahirən götürəndə bu sadə bir şeydir. Deyə bilərək ki, əşi olsa məzuniyyətdə də buna nə vəzifə dəyişikliyi edəcəm, nə əmək haqqısı dəyişikliyi edəcəm. Amma praktikada necə qarşılaşacaq bununla? Kütləvi şəkildə deyək ki, əmək haqqı dəyişikliyi edirik və yaxud da kütləvi şəkildə vəzifə dəyişikliyi edirik və bu halda götürsək, ucudan tutma hər kəsə dəyişiklik etsək, EQV-a daxil etsək və yaxud da işçi məzuniyyətdə də deyəcəyik ki, əşi edək gələndə imzalatdıraraq qəti sürətdə etmək olmaz. Yəni,
Bu zaman kontrolda saxlamalıyıq, əgər kütləvi dəyişikliklər ediriksə, işçi məzuniyyətdən həmin şəxsi kənara qoyuruq, digərləri etdik, şəxs məzuniyyətdən gələndən sonra, daha sonra ona uyğun olan prosedur qaydasına nə edəcəksə, iş yeri dəyişibsə, əsas iş yeridirsə, vəzifə dəyişikliyidirsə və yaxud da əməksinə dəyişiklik olacaqsa, Bu hallarda mütləq tərcədə şəxsin məzuniyyətdən qayıtmasını gözləməliyik. Yəni, bu baxımdan maddəni bu açıqlamasını bu şəkildə vermək olar. Daha sonra işçi məzuniyyətdə olan zaman işçinin əmək müqaviləsinə xitam vermək olmaz. Yəni, bu da praktikada necə qarşılana bilər? Çünki deyə bilərik ki, şəxs əgər məzuniyyətdədirsə, təbii ki, mən onu işdən çıxartmayacağım. Amma nə kimi hallar baş verir? Məzuniyyətdə olan zaman işçi zəng edir, deyir ki, mən gəlmək istəmirəm, mən artıq işimə xitam verir, mən çıxıram. Və bəzən təcrübəsiz mütəxəssislərimiz, HR mütəxəssislərimiz nə edəcək? Elə oradan birbaşa olaraq şəxsi xitam verəcək ki, deyək ki, o şəxs məzuniyyətdədir və məzuniyyətdə ola-ola xitamı verəcək ki, onsuz da işçinin özü istəyir xitamını. Və bu gələcəkdə problem olmayacaq. Təbii ki, şikayət etməsə problem olmayacaq, amma düşünək ki, bizə yoxlamalar gəlir vaxtaşırı, hal-hazırda yoxlamanı müəyyən müddətlik dayandırıblar, amma onlar gələn zaman bu üzü üstü açılsa ki, hansısa bir işçi məzuniyyətdə olan zaman xitamını etmişiksə, demək bizdə nə olacaq? Maddə 111-ci maddənin daxilində olan şərti pozmuş olacaq. Bu baxımdan hətta şəxs sözü istəsə də belə ki, mənim müqaviləmə xitam verin, biz nə etməliyik? Şəxsi çağırmalıyıq, məzuniyyətdən geri çağırmasını edirik, geri çağırdıq, məzuniyyətini bitirdik, daha sonra xitamını verdik və məzuniyyətdən, yəni nə qədər ki, tutaq ki, 30 günlük məzuniyyəti var idi, amma 19-cu günü çıxırsa, artıq onun 11 gününün kompensasiya şəklində son haqqı hesablayaraq şəxsə verməliyik. Daha sonra intizam məsuliyyətinə cəlb etmək olmaz məzuniyyət dövründə. Bu da yenə də zahirən baxsaq, düşünək ki, onsuz da şəxs əgər məzuniyyətdədirsə, buna nə mən töhmət verəcəm oturub evində? Praktikada necə qarşılaşacaq bununla? Düşünək ki, şəxs müəyyən müddət ərzində, yəni hal-hazırda deyək ki, məzuniyyətdədir, amma məzuniyyətdə olan zaman aşkarladıq ki, sən demə bir həftə bundan qabaq həmin şəxs kobud sürətdə bir pozuntu edibdir və bu pozuntuya uyğun olaraq biz töhmət verəcəyik. Amma yenə də həmin o 111-ci maddənin şərtini bozacaq ki, şəxs məzuniyyətdədir, bunu etmək olmaz. Gözləyəcək məzuniyyətdən gəlsin, məzuniyyətdən gələndən sonra. Təbii ki, axtaşdırırıq, bütün hər şey izahat, bu prosedur hər şey qaydasında gedir. Onu gözləmək lazım deyil məzuniyyətdən gəlsin. Məzuniyyətdən gələndən sonra şəxsin də izahatını da aldıq və töhmət vermək lazımdırsa, o halda məzuniyyətdən gələndən sonra töhmətini rəsmiləşdirə bilərik. Əks halda etdiklərimiz qanunsuz da olacaq. Digər məsələdə bizdə, digər slaydımızda ümumi məlumat verəcək məzuniyyətin növləridir. Maddə 112. Məzuniyyət növləri yoldaşlar. Məcəlləmizə əsasən 4 növdə məzuniyyətimiz var. Əmək məzuniyyəti, sosial məzuniyyət, təhsil və yaradıcılıq məzuniyyəti və həmçinin ödənişsiz məzuniyyət. Təhsil və yaradıcılıq məzuniyyəti 112-ci maddədə bir adda birləşdirilsə də, amma digər növbəti bu hər bir maddənin açıqlaması var. Artıq o açıqlamasında təhsillə əlaqədar məzuniyyət dövrü ayrı maddədir və yaradıcılıqla əlaqədar olan məzuniyyət isə ayrı maddədir. Hər bir maddəyə uyğun olaraq məzuniyyətin verilməsi, rəsmiləşdirilməsi, yəni hesablanması dediyim mən əmək haqqı nəzərdə tutmuram. Yəni onların günlərin hesablanması, günlər məsəl üçün tutaq ki, deyə götürsək ödənişsiz məzuniyyət adından gördüyü kimi onun qarşılığında heç bir ödəniş verilmir. Və yaxud da təhsil və yaradıcılıq məzuniyyətinin ödənişinin verilməsində fərqlər var. Yəni bunlar haqqında çox geniş məlumat vermək olar. Amma mənim hal-hazırda, yəni dedim, məqsədim sizə məzuniyyətlər haqqında ümumi məlumat verib, daha sonra məzuniyyətlərin ümumi hesablanması haqqında geniş məlumat verməkdir. Daha ətraflı məlumat üçün tövsiyə edəcəm, çünki bu yenə dedirəm, məzuniyyətin məhz 112-ci maddəsinin özü ümumilikdə bu şəkildə olsa da, amma hər biri ayrı-ayrılıqda böyük bir dərya maddələrdir və hər birini ayrı-ayrılıqda geniş şəkildə oxumaq, araşdırmaq lazım olacaq.
Məzuniyyətin verilməsi, yəni hansı ki onun verilmə qaydaları 113-cü maddədə necə tənzimlənir? Bəzən təcrübəsi olmayan mütəxəssislərimiz, HR mütəxəssislərimiz, yəni çox qəribə də olsa ola bilər sizin üçün də qəribə gələcək ki, həqiqətən verərkən məzuniyyəti gününü hesablayarkən iş ilini deyil, daxil olan ilə, yəni yeni başlayan ilə əsasən hesablayırlar və yaxud da digər insan resursları olmasın, digər sahənin işçiləri, hansı ki məzuniyyət istəyəndə sizdən düşünürlər ki, deyək ki, 2012-ci ildə işə gəlmişəmsə, 2012-ci ilin tutaq ki, deyək, noyabr ayında gəlmişəm, demək mənə tutaq ki, deyək, 30 gün məzuniyyət düşürsə, 2013-cüyə artıq mən daxil oldumsa, mənə yenidən həmin 30 gün əlavə gəlməlidir. Yəni, bu düşünürlər ki, hər ilə uyğun olaraq məzuniyyət verilir. Xeyr, hər ilə uyğun deyil, işçinin işlədiyi iş ilinin sayına görə verilir məzuniyyət. Yəni, bir iş ilinə görə işlədiyi və həmin iş ilinə uyğun olaraq məzuniyyəti hesablayıb veririk. Məzuniyyətin daha verilməsində məqamlardan biri də odur ki, məzuniyyəti verərkən nəzər almalıyıq ki, məzuniyyət iş günü ilə deyil, təqvim günləri ilə hesablanır. Bir çox, əsasən, fəhlə kateqoriyasında tez-tez qarşılaşdığımız bu problemlər olur ki, nə ilə əlaqədar? Tutaq ki, işçi deyir ki, mənə bir həftəlik məzuniyyət istəyirəm və məzuniyyətini aldı, getdi. Səhər əmək haqqı hesablanmasında və yaxud hansısa bir məzuniyyətinin günü hesablanmasında gəlir, deyir ki, axı mən bir həftə içərisində 5 gün evdə qalmışam, 6 bazar mənim istirahətimdir. Niyə onu siz məzuniyyət kimi çıxmışsınız? Yəni, bir daha onlara izah deyirik ki, biz məzuniyyəti, yəni hansı ki bizim əmək məcəlləmizə görə məzuniyyət iş günü ilə deyil, təqvim günü ilə verilir. Baxmayaraq siz bir həftə bəli evdə olmuşsunuz və baxmayaraq ki, həmin o bir həftənin 5 günü iş günüdür, amma 6 bazar günü də həmin o məzuniyyət günlərinə daxil edilir. Daha sonra isə məzuniyyətin növləridir ki, əsas məzuniyyət əsas və əlavə məzuniyyət növlərinə bölünür. Əsas məzuniyyət növləri 21 və 30 gündən ibarətdir. Orada artıq kateqoriyaya uyğun olaraq dəyişir ki, fəhlə kateqoriyasına 21 gün verəcəyik, mütəxəssis kateqoriyasına çalışan şəxslərə isə 30 gün verəcəyik və həmçinin əlavə məzuniyyətlərimiz də vardır ki, bu əlavə məzuniyyətlər ağır və zərli şəraitinə görə verilən əlavə məzuniyyətlərdir, əmək stajına görə verilən əlavə məzuniyyətlərdir və həmçinin uşaqlı qadınlara və həmçinin həmin o uşaqlı qadınlara verilən məzuniyyət, əgər ana yoxdursa, o hüquq verilir birbaşa olaraq ataya, yox, ana da yoxdursa, ata da yoxdursa, həmin o uşaqlı qadınlara adı ilə olan məcəllədə qeyd olunan maddədəki məzuniyyət həmin uşağın himayədarına verilir. Yəni, tamlıqla həmin istifadə hüququ yaranmış olur. Məzuniyyətin verilmə qaydası ki, hansı ki, burada da mütəxəssislərimiz kobud səhriyə yol verirlər. Məzuniyyəti verərkən yoldaşlar, nəzərə almalıq ki, məzuniyyətin bir tərəfi ən azı 14 gündən ibarət olmalıdır. Yəni, yenə də deyirik, 14 iş günü deyil, 14 təqvim gündən ibarət olmalıdır. Yəni, ən azı bir tərəfi verdiyimiz məzuniyyətin hissəsi 2 həftədən ibarət olmalıdır. Amma hansı ki, mən tez-tez qarşılaşdığım səhvlər nələrdir, nə edirlər? Məzuniyyət, tutaq ki, şəxsə 21 gün məzuniyyət düşürsə, şəxsin məzuniyyətini 2 gün bir verir, 3 gün bir verir, 4 gün bir verir. Bu şəkildə bölə-bölə verir və nəticədə düşünür ki, mən onsuz da vermişəm də, işçinin haqqına girməmişəm, 21 günü vermişəm. Amma məcəlləmizin şərti pozulur ki, biz o məzuniyyəti mütləq dərəcədə işçiyə verərkən bir tərəfini 14 gün verməliyik, digər tərəfə bəli hissələrə bölüb. Bir gün də verə bilərsiniz, iki gün də verə bilərsiniz. Burada hər hansı bir məhdudiyyət yoxdur. Bir də diqqətli olmalısınız ki, yəni burada qeyd olunan məcəllədə deyir 14 gün, yəni bu bir tərəf deməkdir. Mütləq deyil ki, birinci tərəf. Ola bilər ki, işçi ilk dəfə məzuniyyət götürsə, iki gün verə bilərsiniz, ikinci gün, üç gün verə bilərsiniz. Amma digər hissəni isə mütləq dərəcədə həmin o 14 gün toxunulmaz olaraq qorunub saxlanmalıdır.
Məzuniyyətin, əmək məzuniyyətinin rəsmiləşdirilmə qaydası haqqında da ümumi məlumat vermək istəyirəm. Maddə 138-də burada da bizim mütəxəssislərimiz bir çox sərfliklərə yol verirlər. Nədir? Əmək məzuniyyətinin əmirləşdirilməsi, əmək məzuniyyətinin rəsmiləşdirilməsi. Hansı ki, bir daha vurğulayıram, yəni işlədiyim şirkətlər və yaxud da konsultasiya xidmətləri göstərdiyim şirkətlərdə tez-tez qarşıma çıxan problemlər nədir? Əmri, məzuniyyətin əmri əmək məcəlləsinin şərtinə uyğun tərtib edilmir. Baxırsan ki, hər şey qaydasındadır, nə cəhətdən? İşçi məzuniyyətini istifadə edib, həm əsasını alıb, həm əlavəsini alıbdır. Vaxtı-vaxtında istifadəsini götürübdür. Yəni, şirkət həmin şəxsin hüququna toxunmuyubdur, yəni məzuniyyət hüququna toxunmuyub. Amma əmirləşdirilməsinə gəlib baxanda isə əmrə baxırıq ki, orada artıq nə hansı hal pozulub, 138-ci maddənin şərtləri pozulur. 138-ci maddənin şərtində yoldaşlar, incə bir məqam var, yəni zahirən oxusaq sadə bir şeylərdir ki, deyək, burada yazılır ki, əmrdə göstərməli işçinin adı, soyadı, atasının adı, məzuniyyətin növü, müvafiq iş ili, başlama hansı müddətdə başladı və hansı müddətdə bitdi və işçi hansı müddətdə işə başlamalıdır, bunlar qeyd olunmalıdır. Amma burada incə bir məqam var, bir çox şirkətlər buna diqqət yetirmirlər. Bu nədir? Məzuniyyəti verirsə, tutaq ki, deyək, işçiyə əsas məzuniyyəti düşür 30 gün və əlavə məzuniyyət deyək ki, ağır şəraitinə görə bir 6 gündə verildi, şəxsi 36 gün verildi. Və qarşılaşdığım tez-tez səhvlərdən biri odur ki, yazır ki, tutaq ki, flankəs o flankəs 36 gün ərzində, yəni təqvim günü məzuniyyətindən istifadə etmək hüququndan yararlansın və s. bu şəkildə. Amma gəlin görək, burada hansı hal pozulur ki, həmin o 36 məzuniyyətin aydınlaşması yoxdur ki, bu 36-nın hansı əsasda, hansı əlavədir və bir də hansı iş ilinə görə verirsiniz. Bu sizə nəyə görə lazım olacaq? Yəni, yoldaşlar, məzuniyyətin hansı ki, bizə əsas məzuniyyətimiz deyirik ki, minimum 21 gündən ibarətdir və fəhlə kateqoriyası, mütəxəssis kateqoriyası minimum 30 gündən ibarətdir. Amma bu demək deyil ki, siz 21 və 30 verməlisiniz. 21-i 22 də eləyə bilərsiniz, 24 də eləyə bilərsiniz, 26 da verə bilərsiniz. Bu artıq şirkətin yəni belə deyək, ürək açıqlığından asılıdır. Yəni burada məcəllə deyə bilməz ki, sən məhz 21 ver. Artığı qarışmır. Və bu halda demək ki, siz düşünək ki, əmrdə göstərmişik ki, işçi 36 gün məzuniyyət verildi. Burada nə çıxacaq? Burada elə çıxacaq ki, siz işçinin əsas məzuniyyətini vermişsiniz 36, əlavə məzuniyyətinə 6-nı isə verməmişsiniz. Çünki şərtdə yenə də baxın, 138-ci maddənin içərisində rəsmiləşdirmədə göstərir ki, mütləq dərəcədə məzuniyyətin növü göstərilməlidir. Əsası ayrı göstərir, əlavəni ayrı göstərir. Yəni təxmini az şəkildə olur. Tutaq ki, 36-dırsa, 30 gün əsas, 6 gün əlavə olmaqla toplam 36 gün verilir. Yəni, bunu göstərmək lazımdır. Yenə də deyirəm, siz hətta görürsünüz, 36 verəcəksiniz, amma müfəttişlik qəlbi yoxlasa, baxsa, orada elə formalaşacaq ki, siz onun əlavəsini verməmsiniz. Və bir də müvafiq iş eli. Bunu da bəzi mütəxəssislər diqqətə varmış, müvafiq iş ilini qeyd etmir. Yəni, Günar xanım, mümkündürsə səsi bağlayaq. Müvafiq iş ili dedikdə isə nəyi nəzərdə tuturuq və bizə nə kimi, nə zamanlar bizə lazım olacaq müvafiq iş ilini qeyd etmək? Düşünək ki, yeni başlamışsınızsa, şirkət də yeni başlayıbsa, burada heç bir problem olmayacaqdır. Yəni, işçi yeni başladı və bu il işlədisə, bu ilin məzuniyyətini götürəcək, gənəl işlədi, gənəlinin məzuniyyətini götürəcək, istifadə edəcək. Amma bəzi şirkətlər var ki, yəni düşək uzun müddətli fəaliyyət göstərir və onlar məzuniyyəti əvvəllər yəni belə deyək ki, ciddiyyətinə varmadan verməyiblər məzuniyyəti və işçinin məzuniyyəti toplanmış, yığılmış, qalmış məzuniyyətlər var. Və bu halda biz nə edəcəyik? Düşünək ki, baxın, tutaq ki, deyək işçi 2 il iş ilinə görə məzuniyyəti toplanıb 21 gündən götürsək, yəni 42 gün adama məzuniyyət düşür. Və o 42 günü isə biz nə etməliyik? Yenə də müvafiq iş ilini göstərməliyik. Baxın, müvafiq iş ilini göstərməsə, yenə də elə yaranacaq ki, siz 42 vermişsiniz, yəni, baxanda hər şey düzgündür. Amma elə şərait yaranacaq, elə düşüncə yaranacaq ki, sizin verdiyiniz həmin o 30 günlük əsas məzuniyyəti sizin şirkət sadəcə 42 olaraq veribdir. Yəni, artıqlaması ilə veribdir.
Bu nədir? Yəni 138-ci maddənin şərti pozulmuş olacaq ki, müvafiq işini göstərməliyik. Yəni əgər işçinin 2 il, 3 il toplanmış məzuniyyəti varsa, biz artıq göstərməliyik ki, veririksə hansı məzuniyyəti, hansı iş ilinə görə verilən məzuniyyətdir. Bax, bunu qeyd etmək lazımdır. Daha sonra məzuniyyət əmri ən azı 5 gün öncədən verilir və işçi ilə tanış edilir. Yəni, işçi əgər məzuniyyətə gedirsə, məzuniyyət qrafik, bu nəyi nəzərdə tutur? Əgər biz məzuniyyət qrafikimiz hazırdır, il öncəsi, yəni hər ilin əvvəli bizim təsdiqlənmiş məzuniyyət qrafikimiz olur və o qrafika uyğun olaraq da işçi tənzimlənərək müvafiq vaxtlarda məzuniyyətlərə çıxır. Və o məzuniyyətlərə çıxan zaman biz işçinin məzuniyyət əmrini 5 gün öncədən verməli, işçi də tanış olur, ərizəyə qol çəkir ki, tanış oldum. Amma gəlin belə düşünək ki, bəzi hallarda bu ideal versiyadır, amma düşünək ki, əgər məzuniyyət qrafikimiz yoxdursa, belə bir şirkətlər də var ki, qrafiki olmur və işçi nə vaxt istəyir, məzuniyyətə çıxardırlar. Bu halda da, yəni bundan əlaqədar biz məzuniyyəti veririksə, öncədən əmri verməliyik və öncədən də rəsmiləşdirərək işçi ilə tanış etməliyik. Təbii ki, bəzi istisna hallar olur, qəfildən ola bilər ki, heç planlaşdırılmamış şəxsə məzuniyyət lazım ola bilər. Bunun üçün, yəni istisna olaraq müəyyən bir istisnalara, yəni çıxa bilərik, amma bu o demək deyil ki, kütləvi şəkildə işçinin nə vaxt gəldi məzuniyyətini verək. Yəni ekstra şəraitlərdə vermək olar. Bu da yaxşı olardır ki, əmək müqaviləsində öz əksini tapsın, yəni ki, sonra sizdə hər hansı bir problem yaranmasın. Məzuniyyət uçotu düzgün və vaxtında aparılmalıdır. Məzuniyyət uçotu düzgün vaxtında aparılması üçün bizim yoldaşlar özümüzün məzuniyyət uçotu kitabımız olmalıdır və yaxud da kitab şəklində deyilsə, yəni kargüzarlıq, sadiləşdirilmiş kargüzarlıq üsulu ilə deyilsə, artıq kompüter vasitəsində qeydiyyatlarını aparacağıq. Bunların hər ikisindən yalnız biri ola bilər. Yəni, 138-ci maddənin sonucu bəndində də qeyd edir ki, ikisindən birini edə bilərsiniz. Yəni, məcbur deyilsiniz, ikisini də edərsiniz. Amma ötən təlimlərin birində xanımın biri demişdi ki, mənim müdürüm məndən tələb edir ki, hər ikisini edim. Yəni, hər ikisini etməyə ehtiyac yoxdur. Ya kompüter şəkildə edəcəksiniz və yaxud da kargüzarlıq üsulunda edəcəksiniz. Və burdan amma deyə bilmək olmaz ki, hə, ikisini edirsinizsə, səhv edirsiniz. Səhv etmirsiniz, sadəcə olaraq artıq iş görürsünüz. Yəni, deyə bilmək olur. Demək olar ki, yəni, o vaxtınızı ona sərf edincə digər başqa bir işə sərf edə bilərsiniz. Həmin hansı ki, biz dedik ki, əmək məzuniyyətinin kompensasiyasının verilməsi. Kompensasiyanın verilməsi yoldaşlar iki halda verilir məcəlləmizin şərtlərinə uyğun olaraq. Ya işçi işləyən müddət ərzində onun verilən kompensasiyasıdır. Bu nə deməkdir? İşçi məzuniyyətə çıxmış və ola bilər, yəni elə bir iş şəraiti yaranıb ki, həqiqətən mövcud şəraitdə işçiyə məzuniyyət vermək mümkün deyil. Və bu halda biz artıq şəxsin məzuniyyət kompensasiyasını hesablayaraq həmin maddə 135-də və 135-in şərtinə uyğun olaraq kompensasiyasını hesablayıb veririk. Həmin 135-in şərtlərində nə edir? Yəni, işçinin işçi işləyərkən hesablanmış kompensasiyası işçinin həm əsas məzuniyyəti, həmçinin əlavə məzuniyyətinə düşən haqqı olaraq hesablayıb veririk. Amma işçi işdən çıxarkən, yəni həmin o 144-cü maddədə qeyd olunan kompensasiyada isə burada biz yalnız və yalnız əsas məzuniyyətə görə kompensasiya hesablayırıq. Yəni işçinin hüququnda olan digər əlavələr işçi çıxarkən o həmin haqqı son hesabda hesablanılaraq verilmir. Mən indi hesablama şərtinə qalxacağam, amma istəyirəm ki, üzürüz ayın. Məndə niyə belə bir hal yarandı? Nəyəsə düzgün toxunmadım. Mən, hə, onu demək istəyirdim ki, əslində, maraqlıdır. Yoldaşlar, siz ekranı görürsünüz? Bəli, görünür. Bəli, görünür. Görünür. Əla, görünür, amma mənim kompüterim niyəsə donub. Sadəcə olsa, biraz böyütsəz, lap yaxşı olur. Yox, mən böyütəcəm, narahat olmayın. Sadəcə kompüter donubdur, çox qəribə bir şeydir.
Bir balaca, yəqin ki, kompüterimə istirahat lazımdır. Suala keçmək istəyirdim ki, çatlara baxım, suallara baxım. Bu ərəfədə kiminsə sualı varsa şifahi şəkildə cavablandıra bilərəm. Çünki hesablanma qaydasına gəlirik ki, yəni o nisbətən artıq hesab olacaq, nisbətən beyniniz yorula bilər. Arada bir fasilə verə bilərik. Mənim bir sualım var, olar verim. Buyurun. Ümid edirəm ki, məzuniyyətlə əlaqədardır. Aha, bəli. Aha. Siz dediniz minimum 2 həftə. O hansı maddə qeyd olunub? Maddə 136. 136. Bir də digər bir sualım. Buyurun. İşçi deyəlim ki, məzuniyyətə iş ili tamam olmayıb, amma əlavə məzuniyyət haqqı var. 2 və ya 4 gün. Bu onu iş ili tamam olmadan o bunu istifadə edə bilər. Mən sizi başa düşmədim. Bir daha zəhmət olmasa. Belə deyim də, işçi məzuniyyətə çıxmaq istəyir, amma iş ili tamam olmayıb da. Yəni 30 gündür, 4 gündə əlavə məzuniyyəti var. Hı-hı. 30 günün tamam olmadan o 4 gün əlavə məzuniyyətini istifadə edə bilər? O azadsız verə bilərsiniz. Amma kompensasiyada əks olunmur da. Kompensasiyada əgər çıxırsa işçi, təbii ki, o 4 günü verməyəcək. Amma çıxmırsa, işləyirsə verəcək. Əlavə məsuliyyəti verəcəyik. Bəli, mütləq dərəcədə. Aha, tamam. Çox sağ olun. Buyurun. Mən kompüterim niyə belə edir? Ay, Gülxan, olar bir sual versəm. Buyurun. Deməli, işçi məzuniyyət götürür, məsələn, 25-dən 29-una qədər və 30-31-i onun istirahət günüdür, növbəli iş rejimində işləyirsə də. Biz əmirləşdirəndə, əmirdə necə qeyd etməliyik? İşçi ayın 30-undan işlədir qeyd etməliyik, yoxsa ayın 1-dən işlədir? İstirahət günü, yəni orada əmirdə göstərəcəksiniz ki, tutaq ki, istirahət müddəti bitdi, düzdür mü? Bəli. Aha, həmin deyək ki, 30-31 dediniz istirahət günüdür, düzdür? Aha, bəli. Siz göstərəcəksiniz ki, işə başlama, yəni bitdi məzuniyyət 29-u, işə başlama günü 1-i. Amma açıqlamasında göstərəcəksiniz ki, işçinin istirahət vaxtı 30-31 tarixinə düşdüyünə görə. Ki, sonra anlaşılmazlıq əmirdə yaranmasın. Oldu, çox təşəkkür edirəm, sağ olun. Buyurun. Aygün xanım, bir dənə sual vermək olar. Buyurun, əlbəttə ki. Mən sadəcə olaraq çox qəribə bir şey hal-yalın yarandım. Aha, buyurun, buyurun. Sualım ondan ibarətdir ki, mən məsələn özümdə elə konkret olaraq 180 gündən yuxarı istifadə olunmamış məzuniyyət günlərim var və açıqı mənim məzuniyyətə gedməmək daha sərf edir. Özüm səsimi çıxarmıram, sakit otururam ki, qoy biraz yığılsam. Bilmək istəyirəm ki, bu məzuniyyətə görə kompensasiya mənə mütləq verilməlidir, yoxsa ki, işdən mənə məcbur edə bilərlər ki, gəl 180 günlük səni buraxaq məzuniyyətə get. Məcbur edə bilərlər. O, hər ikisi qarşılıqlı razılaşmaya əsas olmalıdır. Ya ödənişi məcburi ola bilərsə deyə bilərlər ki, çıxma, 180 günün pulunu verim sənə. Əgər razılaşmasanız, onlar sizə pul verməli deyirlər. Qarşılıqlı razılaşmaya əsas olmalıdır. Aydındır, çox sağ olun. Çox qəribə bir şeydir. Mən nəyəsə güman ki, səhv edirəm. Yoldaşlar, mən düşünürəm ki, ən yaxşısı mən bir dənə bir saniyəlik güman edirəm ki, çıxacağım. Çünki kompüter meçə donubdur. Və belə bir şey məndə ilk dəfədir baş veribdir. Mən çıxıb yenidən geri qayıdacağım. Və ümid edirəm. Bir dənə sual verə bilərəm. Narahat olmayın, qayıdacağım mən geri. Buyurun, verin. Allah. Əgər işçi məzuniyyətə çıxdığı müddətdə xəstələnirsə, tutalım deyək ki, ortada xəstələnirsə. Bəli. O xəstələndiyi günləri biz avtomatik olaraq uzada bilərik də. Ki, bəli, uzada bilərsiniz. Xəstəlik kağızı təqdim edəcəksə uzada bilərsiniz. Aha. Yəni orada da... Əmirdə də özünü göstərməklə. Əmirdə də... Deməli, bəli. Biz əmir verməliyik mütləq ki, bu adamın məzuniyyəti yəni, uzadılmalıdır. Bəli, yəni məzuniyyətdən geri çağırma olur və xəstəliyi rəsməşdirilməsi olur və ondan sonra da xəstəlikdən bitəndən sonra yenidən o məzuniyyəti ya həmin ərəfəyə verə bilərsiniz və yaxud da ikinizin razılaşdığınız müddətə verə bilərsiniz. Amma avtomatik uzadılma mümkün deyil.
Avtomatik uzadılma mümkündür. Sadəcə onda əmr prosesində, yəni mümkün deyil nə mənada daha doğrusu, siz əmr, yeni bir əmr verməlisiniz, istənilən halda göstərməlisiniz ki, nəyə görə bu qədər uzandı. Tutaq ki, 30 gündür, düzdür, amma adam tutaq ki, 14 gün minimum xəstədirsə, 44 gün məzuniyyətdə oldu. Və məzuniyyətdə oldu 44 gün və siz bunu tabeldə də göstərə bilmərsiniz məzuniyyət kimi. Göstərməlisiniz ki, xəstəlikdir və arada da düşdü bu şəkildə. Yəni, bizim tabeldə onsuz da həll elə göstərir. Ortada xəstəlik və uje o məsəl üçün 5 gününü biz məcbur uzatmalıyıq tabildə. İstənilən halda tabildə nəyi göstəririksə onun arxasında əmr olmalıdır. Yəni tabeli yalnız xəstəlik xiyar. Deməli xəstəlik kifayət deyil də, o sənəd kimi kifayət eləmir. Mütləq əmr olmalıdır. Bəli. Ümumiyyətcə siz xəstəliyi nə əlaqədərdir ki, belə başa düşdüm ki, əmr də vermirsiniz. Yox, bilirsiniz nəyə görə? Mən əvvəl işlədiyim yerdə mənim yadıma gəlmir ki, biz orada əmr verək. İndi dövlət orqanıdır. İndi də belə belə deyək də, bizə aparatdan dedilər ki, avtomatik olaraq uzadılır. Amma biz özümüz filialdayıq. Yəni, onlar o sözü yəni, necə deyə bilirlər ki, avtomatik uzadılır, əgər siz də deyirsiniz ki, bu mütləq şəkildə əmr verir. Nailə xanım, siz dövlət müəssisəsindəsiniz. Bəli, bəli, desəlik. Aha, dövlət müəssisə, dövlət orqanlarında əmək məcəlləsi ilə tənzimlənməyə bilər. Dövlət müəssisələri Azərbaycan qanunverici ilə tənzimlənə bilər. Ola bilər qanunverici içərisində. Bəli, üzr istəmişdim. İstəyirəm, bu sözə müdaxilə etmək istəyərdim. Biz də misal üçün məcburiyyət dövründə insan xəstələnirsə geri çağırma filan eləmirik. Bizdə də dövlət qurumudur və biz xəstəliyin aldı, onu davam elətdiririk. Lakin yəni ki, onu məzuniyyətin gününə daxil eləmirik. Yəni o xəstəlikdə onun aidatı yoxdur. Yəni o bülüten gətirib gəlirsə o qədər müddətdə onun müddəti uzadılır. Misal üçün məzuniyyət 10 gündür. Bu adam, bəli, bu adam 5 gündə xəstələnib, bülüten götürübsə, o 5 gündə uzadılır. Yəni, onun artıq qalır evdə. Və heç bir buna, yəni ki, əmr verilmək, yəni geri qayıtmaq üçün əmr vermirik, bizdə dövlət qurumudur. Yəni, belə bir şey yoxdur burada. Aydın. Demək ki, o mümkündür. Bunda, yəni ki, əmək məcəlləsi dövlət qurumlarına bu kimi səlahiyyəti verir. Ha, mən əvvəl amma belə deyə əmək məcəlləsi yox. Əmək məcəlləsi yox. Ruxa xanım, Ruxa xanım yazılıb adınız. O artıq qanunverici. Bəli, dövlət müəssisələri əmək məcəlləsi ilə tənzimlənməyə. Amma mən əvvəl dövlət müəssisəsi deyil də bizdə BP Sokar Asfen belə deyə də. Orada təsəvvürün, orada vəbşi əmr zat heç nə o barədə mənim yadıma gəlmir. Biz də premoy götürürdük, uzadırdıq özümüzdə belə. Ona görə mən fikirləşirəm ki, ora yəni şirkət idi də belə deyək. Orada o mümkün idisə, burada o olmamalıdır, burada əmr olmalıdır. Burada da bizə belə deyəndə dedim, belə çıxır ki, yəni düz eləmiş elə orada da ki, dövlət müəssisəsində də hətta əmr ehtiyac yoxdur, tələb eləmirlər. Amma xəstəliklə qədər istənilən halda əmr verilməlidir. Yəni, demək verilsə daha yaxşı olar, daha düzgün olar. Bəli. Aydın, çox sağ olun. Üzr istəyirəm, mən ümumiyyətcə qəti sürətdə heç kompüteri söndürə də bilmirəm. Elvin bəylə danışıb, deyəsən, hansısa iştirakçı, keçən dəfə belə bir şey eləmişdir. Bir dəqiqə. Keçən dəfə də əslində belə bir şey oldu, mən indi xatırlayıram. Hansı burada dost topu təəssüf ki hər kəsə üzr sayın Evin bəy hər vaxtınız xeyir Evin bəy məndə kompüterdə problem yaranıb amma necə problemdə yəni mən necə kompüteri söndürə bilmirəm heç bir muşqanı tərp edə bilmirəm Bu bir dəfə keçən təlimlərin birində belə bir şey baş vermişdi. Sonra üstü açıldı ki, iştirakçı dedi ki, mən nəyəsə toxunmuşdum, elə bir blok yaranmışdı. Zoom-da elə bir ki, nəyəsə icazə vermişsiniz, belə bir şey olubdu. Siz mənə oradan log off eləyə bilərsiniz, çıxış edin məndən, mən çıxım yenidən daxil olum. Hə, zəhmət olmasa, çox sağ olun. Bir də Aygün xanım, bir sualı vermək istəyərdim sizə. Sağ verin, amma o mənə çıx ola bilərdim.
Yox, yəni bu mövzu. Yox, yox, özür istəyirəm. Ona görə yox. Elvin bəylə danışdım, məni çıxarda bilərlər. Yəni qəfil çıxsam geri qayıdacağam. Siz amma sualınızı tamam, verin. Tamam, aydındır. Misal üçün ki, elə bir ki, qabaq elə bir şey var idi ki, işçi 5 ildə məzuniyyətə çıxmaya bilərdi və yaxud da ki, 3 ildə çıxmaya bilərdi. Və yaxud da yəni ki, istehsalat zəruriyyəti olaraq işçini buraxmaya bilərdilər və işçi işdən azad olarkən bütün bunlar hamısı cəm şəklində toplanılırdı və verilirdi kompensasiyası buna. Yəni işləmək nəzərdə tutun. Lakin hal-hazırda isə belə tənzimlənir ki, bu 2 ildən artıq saxlanmırlar və 2 ildən sonra 3-cü il mütləq surətdə ya məzuniyyətə çıxmalıdır. Bəli. Əgər işdən çıxarsa da 2 ildən artıq kompensasiyasını verilməyəcək. Çünki mümkündür, yəni 3-cü ili saxlamağa icazə vermirlər. Bu hər yerə aiddir də. Bəli, bəli. Təşəkkür edirəm. Bəli, buyurun. No, əslində bunu məntiqlə də düşünsək, Rəngiz xanım, yəni baxaq ki, 3 ilə görə elə çıxacaq ki, adam ilin yarımı məzuniyyət düşür, ilin yarı istirahətdə olsun. Yəni onu artıq məntiqlə tənzimləyə bilər ki, çünki belə bir mübahisə yaranırdı ki, düşünək ki, adam 5 il məzuniyyətə çıxmayıb və adamı da heç 30 gündən yox, minimum 25-21 gündən hesablasaq, bu artıq elə 100 günü ötür gedir. Belə çıxır ki, adam elə 100 gün ərzində işləməyəcək və bu işin də prosesinə maneçilik törətmiş olur. O baxımdan o maddədə düzəlişlər elədilər ki, yəni həmin o 3 il məsələsi kontrolda saxlanılır ki, və vaxtaşırı da hətta bununla qədər müfəttişliklər də aha.
Mən qayıtdım. Sizə qalmışdı. Aha, məzuniyyət haqqının hesablanması. Tak. Ekran görürük. Bəli, görünür. Əla, təşəkkür edirəm. Demək, məzuniyyət haqqının hesablanması qaydasına keçirik indi ki, məzuniyyət haqqını hesablayarkən biz nəyə, hansı şərtə əməl etməliyik? Məzuniyyət haqqını hesablayarkən hesabladığımız əmək haqqı zamanı biz orta əmək haqqını tapmalıyıq ki, şəxsin son 12 ayda işlədiyi əmək haqqısı, aldığı əmək haqqısı nə qədər olubdur? Və deyək ki, hansı ayda çıxırsa məzuniyyətə, biz o halda həmin ayın deyil, ondan əvvəlki 12 ayın əmək haqqısını hesablayırıq, toplayırıq və bölürük 12-yə. Həmin o cəmlənmiş əmək haqqıdan, cəmlənmiş məbləğdən biz orta aylıq əmək haqqını çıxartmış oluruq. Və daha sonraki etapda isə nə edəcəyik? Bizə lazımdır ki, adamın yaşı tapdıq ki, orta əmək haqqısı nə qədərdir? İndi tapaq ki, bir günə görə adam nə qədər əmək haqqı alır? Bunun üçün isə həmin o tapdığımız orta aylıq əmək haqqını bölürük 30.4-ə. Tez-tez sual eşidirəm ki, mən nəyə görə 30.4-dür bu rəqəm? Bu odur ki, yəni ay ərzində müxtəlif günlərimiz var. 30 gün var, 31 gün var, 20, hətta fevral ayı bəzən 28-29 olaraq dəyişir. Həmin 30.4 bizdə həmin o ayların ortalanma günü sayılır ki, yəni il ərzində bizim bir ayımıza 30.4 gün düşür. Baxın, həmin o böldüyümüz rəqəm budur. Demək, biz artıq bunu böldük, arada almış rəqəmi bildik ki, bir gün ərzində şəxs nə qədər əmək haqqı alır. Həmin artıq tapdığımız bir günlük əmək haqqını vuracaq məzuniyyət günlərinin sayına. Deyək ki, 21-dirsə 21-də vuracaq, 30-dirsə 30-a və əlavələr də varsa, onlara da üstə gələcək vuracaq. Təxmini bu düstur bizdə bu şəkildə gələcək. Mən şifahi şəkildə belə deyəndə iki dəfə üçün narahat olmayın. Bir çox şəxslər üçün bu çaşdırıcı olur ki, bunu necə edək, hansı şəkildə hesablayaq və praktik olaraq bunu düsturun açılması bu şəkildədir. Demək, deyək ki, keçən mütəxəssis vəzifəsində işləyən şəxs 2021-ci ilin mart ayına əmək məzuniyyətinə əlaqədar işə götürənə müraciət edibdir. Şəxsin də 6 illik iş stajı var. Biz bu halda nə etməliyik? Demək, birinci təyin edirik ki, ümumiyyətcə mütəxəssisdirsə, biz ona nə qədər məzuniyyət veririk? 21 veririk, yoxsa 30 veririk? Təbii ki, mütəxəssis olduğu üçün biz 30 gün verəcəyik və daha sonra hesablayacaq ki, şəxsin iş stajına görə, yəni 6 günü iş stajı həmin o əlavələrə düşürmü, yoxsa yox? Əlavə məzuniyyətləri bəli düşür, çünki 5 ildən 10 il məsələsi var, 10 ildən 15 ilə və 15 ildən yuxarıya. 5 ildən 10 ilə qədər bizə 2 gün əlavə məzuniyyət düşəcək. Demək, bizim bu şəxsimizə 30 gün məzuniyyət verəcəkdirsə, əlavə olaraq da əmək stajına görə 2 gün məzuniyyət verəcəyik. Toplanmış olacaq 32 gün. Demək, bu 32 günü bizdə artıq var. Bunu kənara qoyuruq, hazır bizi gözləsin. İndi nəzərə alıraq ki, görürsünüz burada mart ayında başlayır. Mart ayında başlayırsa, biz martdan əvvəlki ayı sayırıq. Yəni, baxın, fevral, yanvar, ta geriyə saya-saya bu şəkildə gedirik. Ta ki, gəldik və 2020-ci ilin martında dayandıq. Hər ayın şəxsin vəzifə tarif maaşı
maaşı nə qədərdirsə, onları qarşılığında yazırıq. Düşünək ki, şəxs əgər 2020-nin mart ayında başlamışdı və ilkin əmək haqqısı 450 olub və görürsünüz, şəxsin əmək haqqısı arta-arta müddət getdikcə 480 olub və müəyyən müddətdən sonra 500-ə çatır. Və biz bu halda nə edirik? Həmin bu rəqəmi, bu 500-480 və 450-lərin cəmini topluyuruq və toplayandan sonra bölürük 12 aya. 12 aya böldük və bizim rəqəmimiz alındı ki, şəxsə 480 manat 80 qəpik bir aylığına görə orta aylıq əmək haqqısı düşür. Və biz həmin orta aylıq əmək haqqını bir şeydə xatırlayın yoldaşlar. Əgər standart rəqəm görürsünüzsə, tutaq ki, deyək 500-500 elə il ərzində şəxsin heç əmək haqqısı dəyişməyibsə, daha bunu toplayıb 12-yə bölmək lazım deyil. Avtomatik olaraq tutaq ki, deyək bu şəxsin əmək haqqısı əvvəldən sona kimi 500 olacaqdırsa, elə orta aylıq əmək haqqısını 500 olaraq götürəcəyik. Yəni onu nəzərə alın ki, bura qədər etdiyiniz proseduru eyni əmək haqqı etmək lazım deyil. Çox özür istəyirəm. Bu gross yoxsa net maaş nəzərdə tutulur? Gross. Vəzifə tarif maaşından söhbət gedir. Net istəyirəm. Bir sual da verim. Bəs bu maaşların ümumallaşdırmasını eləmirik. Çünki axı məsələn ki, misal üçün bir hissə 500-dürsə, onları toplayıb ondan öncəki az olan maaş hissəsinə bölüb əmsalını çıxardıb vurmuruqmu yəni hesablamada? Yox, bu şəkildə yox. Ümumallaşdırma niyə etmirik? Əmsallaşdırma kütləvi artımda olmur. Mən də çox üzrəm daxil elədim. Siz kütləvi artımı yox. Siz nəzərdə alın ki, şəxsin əgər məzuniyyət haqqını hesablayırıqsa, yəni həmin o məzuniyyət haqqını hesablanma qaydasına uyğun olaraq, şəxsin əvvəlki ayında 12 ayı götürürük, həmin o 12 ayın toplanmışı rəqəmini bölürük 12-yə. Yəni, əmsallaşdırmağa ehtiyac yoxdur. Hansı ki, baxın, yenə də qayıdıram, məzuniyyət haqqının hesablanma qaydası. Birinci tapırıq, orta aylığı tapdıq. Orta aylığın tapılma qaydası da ki, həmin o əvvəlki çıxacaq ayı topluyuruq və bölürük 12-yə. Və bir də bu halda biz tapacaq bir günlük əmək haqqısı nə qədər edir? Daha sonra vuracaq məzuniyyətlərin sayına. Əmsallaşmaya ehtiyac yoxdur. Hansı ki, baxın, yenə deyirəm, 500-dən başladıq, daha doğrusu 450-dən başladıq və 500-də bitdik. Bu halda böləcəyik 12-yə. Amma yox, standartdırsa heç 12-yə bölmək əməliyyatını etməyəcək. Çünki bölsək də eyni rəqəm almış olacaq. Deyək ki, adam bizdə 6 ayda işləyir, 6 ayda elə işə girir. Və sonda 12 aylığı necə çalır? O halda isə, əgər 6 aylısa, 6-ya böləcəyik. 12-yə bölmək yəni, lazım. Əvvəlki şəhərinin maaşlarını gətirsə necə? Xeyr, onu yox. Yalnız məzuniyyət haqqı işlədiyi şirkətin əmək haqqısına uyğun olaraq hesablanır. Təşəkkür edirəm. Əvvəlki şəhərinin əmək haqqı lazım olur bilisində. O xəstəlik kağızında lazım olur. Bəli, xəstəliklə əlaqədar bəli, amma bu məzuniyyətlə əlaqədar lazım deyil. Özür istəyirəm, biz işçi əgər gəlib 2 ay işləyib, elə bir ki, birinci ay tam işləyib, ikinci aydan da ki, 3 gün işləyib çıxıb, biz buna məzuniyyəti necə tapacaq, neçə gün verməliyik? Siz artıq onun məzuniyyətini... Sən çıxıb kompensasiya verməliyik məzuniyyət hüququna bəli, görə. Bəli. Şəxsin məzuniyyət haqqını, birinci məzuniyyət gününü tam hesablayacaq ki, şəxsə bir ay 3 gününə görə nə qədər məzuniyyət düşür. Məzuniyyət gününü hesablayırıq və ona uyğun olaraq da artıq hesablanmasını edirik. Aygün xanım, sizə bir sual vermək istəyirəm. Buyurun. Deməli, bizim şirkət servis şirkətidir. İndi layihə tenderdə bir iştirak edib, udub. O layihə tenderə əsasən də işçilər lazımdır, fəhlələr. Biz adətən fəhlələr açmışıq. İndi ştat açmışıq və 6 nəfər fəhlə işə götürmüşük. Bu fəhlələr cəmi işləməlidirlər 12 gün. Biz bu şəxsləri mütləq şəkildə əmək müqaviləsi bağlayıb işə başlatmalıyıq da, düzdür? Bəli. 12 gün, biz ayın 12-si hələ bir avqustun işə götürmüşük. Haradasa belə götürək ki, 28-nə kimi, 29-nə kimi işləri bitir artıq və biz bunları işdən çıxartmalıyıq təzdən. Bunlar işdən çıxartmalı halda. Biz bunlara təzdən kompensasiya, yəni sona qısab vermək üçün ayın 30-u sona qısab veririk demək olar ki. Biz bunu nə şəkildə hesablayıq? Yəni 29-u əmri verək, çıxardaq işdən və sonra ayın 30-undan sona qısab hesablayaq.
Yox, şəxsin son haqqı hesabı ümumiyyətcə xitab verilən günü verilməlidir. Deyirsiniz 14 gündürsə, artıq 14 gününə uyğun olaraq son haqqı hesabı hesablanıb verilməlidir. 30 günü gözləmək olmaz. O cərmədir. Yəni sizin şirkət cərmənizi. 30 günü gözləmirəm. Mən deməli avqustun 12-si götürmüşəm. 29-u işdən avqustunda çıxardım. Prosta son haqqı hesabı mən ayın 30-u hələ 29-u hesablayıb verim. Xitamı o 29-u verirsinizsə, 29-u son haqqı hesabı hesablayıb verməlisiniz. Bəs son haqqı hesabı hesablamaq üçün mən maaşı axı götürməliyəm. Maaşdakı cəmi 12-sindən 29-una hesablanır. Bəs bu necə üst-üstə düşəcək? Siz əmək haqqını günlük verirsiniz? Əmək haqqı aylıq yazılır ki, 250 manatdır deyək ki belə. 250-dirsə, yəni şəxsin əgər müqaviləsinə görə şəxs əgər 12 gün işləyəcəksə və 12 günün müqabilində siz yəqin ki, 250 verirsiniz, düzdürmü? Xeyr, xeyr. 12 günə nə düşəcəksə onu verəcək. Onda elə çıxır ki, gün... Onda sizin əmək müqaviləviz vaxtımız deyil de, işəmuzdur. Yəni, göstəriş olaraq onu göstərirsiniz və xidməti müqavilə ilə də bunu eləyə bilərsiniz. Məcbur deyil əmək müqaviləsi eləyəsiniz. Xidməti müqavilə böyünü yoxdur həmin şəxsdə. Fərqli kateqoriyasından böyünlə işlətmək alınmır, problem yaradır gələcəkdə. Yəni, əmək müqaviləsində işləmək daha düzgündür. Sadəcə olaraq, xam, sizin şirkətdə bu görüləsi işlər daha çoxdur. Yəni, bu, çıxartdıqca çox şey problemləriniz çıxacaq. Çünki sizin etdiyiniz əslində düzgün bir şey deyil. Yəni, şəxsə əgər əmək müqaviləsinə bağladınız və göstərirsə ki, şəxs ay ərzində 12 gün işləyirsə, şəxsin 12 günə görə 250 verməlisiniz. Siz 12 günə görə 250-ni yarıya bölməli deyilsiniz. Çünki müqavilədə göstərməmişsiniz ki, şəxs 24 gün işləyir. 24 gününün 12 gününü işlədi sizdə. Siz müqavilədə göstərirsiniz ki, şəxs 12 gün işləyir sizdə. 12 günün müqaviləndə də 250-sini tam olaraq verməlisiniz. Və şəxs də fərq etməz, bir gün işləsə də belə məzuniyyətini də verməlisiniz. Yəni, hər işlədiyi müddəti istər bir gündə işlədir, bitdisə, son haqq hesabı da həmin işlədiyi günün müqavilində məzuniyyət haqqını hesablayıb vermək lazımdır. Yəni, həmin 144-cü maddə kompensasiya bütün şəxslərə verilməlidir. Aydın, aydın. Çox sağ olun. Buyurun. Əmək məcəlləsində qeyd olunur ki, bir orta, bir də orta əmək haqqı. Bunların fərqi nədir? Üzr istəyirəm, mən sizi eşidə bilmədim. Əmək məcəlləsində, aha, belə deyək də, əmək haqqı qeyd olunur. Orta aylıq əmək haqqı, bir də orta əmək haqqı. Bəli. Bunların fərqi nədir? Bunların fərqi ümumiyyətlə necə bir fərqləndirmək olar bunları ki, yəni, orta əmək haqqı nədir, orta aylıq əmək haqqı nədir? Çünki bunları əmək məcəlləsində ayrı-ayrı qeyd olunur. Əslində, bəli, onlar ayrı-ayrıdır, hər biri, hər iki anlayış ayrıdır və hər ikisi haqqında da Cavidan bəy, bunların haqqında uzun-uzadı danışmaq olar. Yəni, fərq ikisində də əsaslı dərəcədə var. Onu qısa bir konkret şəkildə mən sizə onu izah edə bilməyəcəm təəssüf ki. Amma deyə bilərəm ki, hər ikisinin arasında fərq var və hər ikisində də hesablanması və hər ikisinin hesablanma qaydasında hal-hazırda fərq gedir. Amma belə bir belə deyək də qulaq şahidi olmuşam ki, ola bilər ki, yaxın zamanda o dəyişiklik olsun və hər ikisi eyniləşdirilsin. Oldu, çox sağ olun. Ümumiyyətlə, yəni, çox insan resursları, mütəxəssisə sual vermişəm bunu, yəni, hamı da deyir ki, fərq var, bu da məlum məsələdir. Yəni, fərq olmasa, qoyda maddə, onu eləməzlər fərqli şəkildə. Sözü fərq nədə olmağın o, mənə maraqlıdır, onu hələ mənə belə deyən, izah eləyən o da o. Aha, Cavidan bəy, siz mənim növbəti təlimdə iştirak edin, mən sizə əmin edirəm ki, sizə onu tam ətraflı şəkildə izah edəcəm. Amma hal-hazırda təəssüf ki, bizim mövzumuz məzuniyyətdir və mən bu mövzunu qoraq o şəkilə qeydə bilməyəcəm. Məzuniyyətin içində çox orta aylıq əmək haqqını gördüm. Yəni, oradan belə deyək, əsas sualı verdim. Bəli. Təşəkkür edirəm. Bir sual vermək istəyirəm. Buyurun, yoldaşlar, bizim məzuniyyət hesablanmamız qaydası əslində qaldı kənarda. Yaxşı olardı ki, bu mövzunu mən bitirərdim, keçərdik sualın hissəmizə. Və bizim, çünki ola bilər sizin məlumatlarınız var, sizlər ola bilər, mən, çünki çoxsunuz, tanış olmaq şəraiti yaranmadı.
sizlərin verdiyiniz suallarla digər şəxslər qoşuldu, kimlər ki ilk dəfə qoşulublar bu mövzuya, onlar üçün yəni fikir qırıqlığı yaranmış olur. Ona görə icazənizlə bitirək, bitirəndən sonra vaxtımız qalarsa yenidən sual qisminə keçərik. Demək, həmin bu böldük və 12 aya böldük və tapdığımız rəqəmi gördüyünüz kimi biz nə edəcəyik? 30.4-ə böləcəyik. 30.4-ə böldüksə bir günə düşən orta əmək haqqının, yəni bir günə düşən qismini tapırıq ki, 15 tam, onda 8, yəni 15 manat düşünək ki, 80 qəpik. Və daha sonra şəxsi biz tapmışdıq ki, şəxsə bu müddət ərzində 32 gün verilir. Həmin 15 tam, onda 8-i vuracaq 32 günə. Bunun qarşılığında da bizə qəbul etmiş olacaq ki, şəxsin bu müddət ərzində alacağı əmək haqqısı olacaq 505 manat 60 qəpik. Təbii ki, bu qrossdur və qrossun sonra hesablanmış hissəsi hesablanır, çıxarılır və şəxsə net olaraq müəyyən bir rəqəm, məbləğ ortalığa çıxır. Hesablanma ilə əlaqədar bizim hər hansı bir sualımız var. Üzr istəyirəm, bu məzuniyyətdən tutulmalar haqqında məlumat verəcəksiniz? Məzuniyyətdən tutulmalar haqqında xeyr, məlumat verməyəcəm. Çünki məzuniyyətin hesablanmasıdır və biz ödəniş eləyərkən bizim məzuniyyətdən pullar tutulur da. Bu işsizlikdir, misal üçün ki, tutalım ki, 3%-mizdir, məşğulluqdur. Bunu soruşmaqdır ki, bunun haqqında mən konkret istəyirəm, yəni bilim ki, hansılar tutulur məzuniyyətdə? Təəssüf ki, ondan əlaqədar mən bu mövzuda ümumiyyətcə məlumat verməyəcəm. Çünki sizin istədiyiniz, Rəngiz xanım, sizin ixtisas, sizin vəzifəniz mühasibdir, mühasibatlıqdır? HR-dır. Bizdə HR və əmək haqqı ikisi bir yerdədir. Bizdə dövlət qurumunda, bizdə Avropa standartlarını ikisini birləşdiriblər və bir yerdə edirlər. Həm HR-ı, həm də ki, əmək haqqını bilməliyik. Fərdi mənim sahəm əmək haqqı deyil. HR-da, lakin əmək haqqını da mütləq sürətdə bilməliyik. Bizdə attestasiya olur hər ildə bir dəfə. Orada mütləq sürətdə cavab verməliyik bunlara və onu, həmin o hissədə məndə biraz çətinlik olur ki, mən bilmək istəyirəm ki, orada tutulma konkret hansılardır. Bununla əlaqədar mən sizə tövsiyə edə bilərəm ki, qərar yönləndirə bilərəm sizə. O qərarı oxuduqa, onun içərisində tam detallıqla şəkildə göstərilir ki, hansı məzuniyyətdən hansı tutulmalar edilir, nələr tutula bilər, nələr tutula bilməz, nələr daxil deyil. Nazirlər Kabineti qərarıdır bu. Bəli. Neçə nömrəli vermək istəyirəm? Buyurun. İşçi işləyərkən maddə 135-də qeyd olunub ki, əsas və əlavə məzuniyyətinə görə düşən kompensasiya edildi və yəni məbləğ şəklində. Bəli. Bu işçinin əmək haqqının üzərinə gəlir. Tutaq ki, deyək ki, bayaqlarım aldıq 505 manat 60 qəpik. Həmin bu 505 manat 60 qəpikdən tutulmalar edilir. Üzərinə ay ərzində standart əmək haqqısı nədirsə onun üzərinə gəlir, ümumi şəkildə verilir. Düzdür? Yəni, tutaq ki, mənim aylıq maaşım, aylıq maaşım 5 manatdır, deyək ki. Eyni zamanda mən işlətmədiyim məzuniyyətə görə... Başa düşdüm, bəli, bəli, üstə gəlirlər. Üstə, anladım sizi. Üstə gəlir. Bəli, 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 müddət təcrübə. Tutaq ki, deyək, sizə əmək haqqınız, məsəl üçün. Aha, buyurun, buyurun. Buyurun, siz izah edin, zəhmət olunsa. İkinci digər sualım var çünki. Yox, yəni əgər məsəl üçün əmək haqqınız 500 manat üzərində idisə, 500 idisə və bu sizin artıq 505.60 üstə gələcək kompensasiya olaraq, yəni artıq sizin əmək haqqınız 500 deyil, deyək ki, 1000 üzəri olacaq. Aydındır. Bəs tutaq ki, mənim rəsmi əmək haqqım 500 deyil, 350 manatdır deyək ki, o zaman yəni ödəniş eləyəndə şirkət yəni həm rəsmi, həm qeyri-rəsmi hissəsini ödəməlidir, yoxsa yəni bundan azad? Qeyri-rəsmi aidiyyatı yoxdur. Yəni bizim əmək müqaviləmizdə hansı rəqəm göstərilirsə, hesablamamız onun həmin rəqəm üzərindən gedir. Aydındır. Bir də bayaq qeyd olunmuşdu, sual verilmişdi daha doğrusu ki, məzuniyyətdəykən işçi xəstələnirsə, yəni ola bilər ki, yəni neçə gün xəstələnirsə, xəstəlik vərəqəsi gətirmək şərti ilə həmin qeydlərində məzuniyyətə uzadılır və xəstəliyi əmirləşdirilir. Məsələn, ola bilərmi ki, yəni heç işçi xəstəlik barəsində məzuniyyət günün ortasıdır,
tutaq ki, məzuniyyət gündən 15 gün keçib və 14 gün içərisində deyək ki, koronavirusa yoluxub və işə gələ, daha doğrusu belə deyək, heç bir məlumat da verilməyib koronavirusa yoluxması ilə bağlı. O zaman heç nə əmləşdirməyə və hələ ehtiyacı olmur. Şəxs xəstəlik kağızı təqdim etmək, yoxsa necə? Təqdim, yəni koronavirus olubsa, onun xəstəlik kağızı... Yəni, mütləq şəkildə xəstələnib, məzuniyyət günün ortasında xəstələnibsə, mütləq şəkildə xəstəlik vərəqəsi gətirməlidir, yoxsa bu özün iradəsindən asılı şeydir? Yox, əlbəttə ki, yəni şəxs ödənişi, çünki onun əmək haqqında da fərq olacaq və həmçinin də rəsmiləşdirilməsində də tutaq ki, deyək, ayın 30-u məzuniyyət bitdisə, biz artıq onun məzuniyyətini bitirməliyik. 40-ına qədər uzadırıqsa, əsaslandırmalıyıq ki, nəyə görə uzatdıq o 40-ına qədər. Həmin o əsaslandırmamız da bizim həmin o şəxsi xəstəlik kağızı olacaq. Yəni ki, 30 gün içərisində bəs xəstələnsə, elə məzuniyyətə tutaq ki, çıxdığı gündən xəstəlik uzanmaq. Gəlin, belə danışaq da. Yəni, belə deyək. Əgər bəzən hansı hallarda olur, şəxs xəstədir, xəstə olduğu müddət ərzində heç xəstəlik kağızını da gətirmir və məzuniyyətin içərisində də xəstə oldu, sağaldı, bitdi. Yəni, heç bir şey təqdim etmirsə, şəxsin məzuniyyətindən çıxılır. Aydındır. Başa düşdüm. Çox sağ olun. Buyurun. Bir şey qeyd eləmək istəyərdim ki, deyildi ki, koronavirusa yoluxubsa və onu bildirmirsə, o mümkün deyil. Bizdə koronavirus testindən sonra təcili surətdə bizə rəsmi mail gəlir Səhiyyə Nazirliyindən ki, filan şəxs olub koronavirusdayız, zəhmət olmasa onu və onunla təmasda olan bütün şəxslərin şəxsiyyətini, adını, soyadını bizə göndərir. Yəni, avtomatik məsələnin özünə gəlir. Məsələnin özünə gəlir. Rühəngiz xanım, mənim hal-hazırda 6 əlimdə şirkət var və şirkətlərin heç birinə bu şəkildə gəlmir. Sizin şirkətə gəlirsə, bu mükəmməl bir şeydir. Amma praktik olaraq, yəni hər şirkətə bu gəlməyə bilər. Yəni ki, ola bilər ki, gəlməsin. Bizdə dövlət qurumudur, ola bilər ki, siz demişdiniz, bəlkə də yəqin ona görədir, belə də gəlir. Bir Bəli. Də bir şey soruq, o məzuniyyətə əlavə məzuniyyətlər var. Misal üçün ki, 14 yaşa qədər çatmamış, 2 və daha çox uşaq Bəli. Var. Sonra zərərli sahədə işləyir və yaxud kollektiv müqaviləsi bizə kollektiv müqaviləsi de olan əlavə zərərli sahə 5 gün olardı. Bunlar məzuniyyət pulu hesablananda o əlavə günlərin hamısının pulu verilir. Misal üçün bizə işçi var ki, o zərərliyinə filan çıxıb bunda bir 40 günə yaxın. Bu 40 günə yaxın stajı filan pulu gələndə üst-üstə. Bu pulun hamısı ödənilir məzuniyyət pulu kimi, yoxsa o əlavə hesablanmır. Mən işləyən işdən nəzərdə tuturam, işdən çıxandan yox. Bəli, 135-ə əsasən, bəli, hamısı hesablanır. 3 əlavəmizin 3-ü də hesablanır. Çox sağ olun, çox təşəkkür edirəm. Buyurun, sağ olun. Bir də Aygün xanım. Analıq məzuniyyətində yəni o necə əmirləşdirilmə edilir, o məzuniyyət necə rəsmiləşdirilir, bu haqda məlumat verə bilərsiniz? Təəssüf edəcəm, analıq məzuniyyəti ilə əlaqədar, yəni bu tamam bir başqa bir mövzudur və onun rəsmiləşdirilməsi, o prosedurun aparılması. Çünki əslində bizim hal-hazırdakı webinarda biz ümumi məzuniyyət haqqında anlayış və məzuniyyətin hesablanma qaydasıdır. Amma məzuniyyətin, analıq məzuniyyəti ayrıdır, deyək ki, sosial məzuniyyətlər və s. və əlaxır. Bunlar hər biri ayrı-ayrılıqdadır və onların hər biri çox geniş-geniş mövzulardır. Aydındır. Aygün xanım, bir sual verə bilərəm. Tutaq ki, işçiyə ödənişsiz məzuniyyət veririk. Orada var ki, ailə, mənşə, sosial məsələlərini qurulmaq üçün 7 təqvim gününə kimi verə bilərik. Aha. Bu da iş ilinə görə verilir də, düzdürmü? Biz bunu tutaq ki, 7 günü verdik bir iş ilində istifadə elədi və sonra təzən yenə də öz hesabına götürmək istəsəm. Çünki işçinin 6 ayı hələ tamam olmayıb, əmək məzuniyyətindən verə bilmirik. Bu halda, biz ona tərəflərin qarşılıqlı razılığı ilə yenidən tutaq ki 14 gün istəsə yenidən verə bilərik yoxsa yox? Bəli, verə bilərsiz. 6 aya qədər ödənişsiz məzuniyyət verə bilərsiz. Əsaslandırırsınızsa? Aha. Bəli. Yəni ən əsası odur ki 7 günü əsaslandırmalı ki ailə, mənşə, sosial məsələləri qalandakı tərəflərin qarşılıqlı nə qədər 6 ay maksimal qədər verə bilərik. Bəli. Tərəf ən yaxşısı, ən sağlamatı, yəni mən onu ipucu verə bilərəm ki ödənişsiz məzuniyyəti verərkən digər detallara heç varmağa o qədər ehtiyac yoxdur. Ay, nə bilim, tutaq ki, yoldaşının uşağı olduğu onu məqsədlə verir. Yəni, qarşılıqlı razılaşmaya əsasən 6 aya qədər verə bilərsiniz. Doğru, bir ay lazımsa, bir ay verəcəksiniz, 2 ay lazımsa, 2 ay verəcəksiniz. Yəni, həmin o 6 ay məsələsi də
yəni o rəsmiləşdirərkən artıq təqdim edəcəksiniz göstərir. Yəni şəxsin və hər iki tərəfində qarşılıqlı razılaşması ilə əsasən uyğun rəsmiləşdirəcəksiniz. Təbii ki, bu o halda xoş deyil ki, bəzi şirkətlər bundan sui-istifadə edir. Yəni sui-istifadə etməmək şərti ilə həqiqətən şəxsə ehtiyaclısa verə bilərsiniz. Aha, tamam, çox sağ olun. Bir də bir sualım var. Sual verə bilərəm. Olar ki, mən ikinci sualımı verim, çox xahiş edirəm. İşçi işdən azad olunarkən kompensasiya ödənilirik, düzdürmü? Bilirik ki, əsas məzuniyyətinə görə kompensasiya ödənilir. Və əlavə məzuniyyətlərdən hansına görə kompensasiya ödənilir? Çıxarkən, yəni heç birinə görə verilmir. Çıxan işçiyə 144-cü maddəyə əsasən heç biri verilmir. Amma bir şey var ki, əgər sizin şirkət şəxsə yaxşılıq eləyib vermək istəyirsə, verə bilərsiniz. Amma varsa əsas odur ki, işçinin xeyrinə olsun, bildim. Amma mən bildiyim qədərlə 117-ci maddəni vurğulayırlar ki, uşaqlı qadınlara verilən əlavə məzuniyyətə görə işçi işdən çıxanda ona kompensasiya ödənilir. Yox, sizin əgər maddə əmək məcərəsində iki kompensasiya var, iki cür kompensasiya. Biri 77-dir, bir də 144-dür. 77 işçini işə götürən tərəfindən çıxarılan kompensasiyalardır. 144 isə istifadə olunmamış məzuniyyətlərə görədir. Və həmin o 144-ün tərkibində də qeyd olunur ki, istifadə olunmamış məzuniyyətlərə görə şəxs çıxarkən yalnız və əsas məzuniyyətlər nəzərə alınır, əlavə məzuniyyətlərin heç biri nəzərə alınmır. Amma yenə də deyirəm, yəni vermək istəyirsinizsə verə bilərsiniz. Bu verəcəksinizsə heç probleminiz, problem yaşamayacaqsınız. Bəs Aydın xanım, işçi işdən çıxarkən özünə hesab götürüb, öz hesabına məzuniyyətə, misal üçün, bir ay götürüb. O kompensasiyadan çıxılır axı. O işçinin elə bir ki, ödəniləcək pulundan öz hesabına götürdüyü günləri sayıb çıxırlar. Bu nə dərəcədir? Rəhimsiz xanım, öz hesabına əgər şəxsə pul verilməyibsə, o nəyini tutacaqlar? Arada əgər bir ay... O hesabına o günlər var, o günlər artıq onun elə bir ki, o məzuniyyət günlərindən çıxılır. Misal ki, məzuniyyət günü qalışır. Bəli, bəli, o razıya. Və məzuniyyətçi ödəniş olubsa o adama da, məzuniyyətçi ödəniş olubsa, məvacibi hesablanarkən o öz hesabına götürdüyü 4 gündür, 5 gündür, 10 gündür, onun məzuniyyətindən tuturlar. İstənilən halda məzuniyyət bizi hansı şəkildir? Bəli, tutulmalıdır. Yəni, o hansı halda? Onu o şəkildə əsaslandırmıraq. Sizin dediyiniz bir balaca... Necə edirik, onu soruşuram sizdən. Necə... Baxın, tutaq ki, deyək, işçi bir il sizdə işləyib, düzdür, bir ildə. Və mən deyək ki, sizdə bir ildə işləyirəm və bir ilimin tamamında işdən çıxıram. Bir ilimin tamamında. Və mən bir ilimin tamamında çıxıramsa, tutaq ki, mütəxəssisəm, heç stajlarıma görə demirəm. Siz mənə 30 gün məzuniyyət verməlisiniz. Amma nə edəcəksiniz? Həmin bir ilin tamamında baxacaqsınız ki, Aygünün nə qədər ödənilsiz məzuniyyət olubdur. Tutaq ki, Aygün əgər, məsəl üçün deyirəm, bir ay məzuniyyətdə olmuşamsa öz hesabıma məzuniyyətində. Demək nə olacaq? Demək elə olacaq ki, mən sizin şirkətdə bir il yox, 11 ay işləmişəm. Həmin o ay, bir aya əsasən hesab olunacaq 30 gün. Ben onu o hissəyə başladım. Demək, o hissədə ona. Bəli. Çünki bizdə bu pandemiya ilə əlaqədar olaraq kütləvi şəkildə məcburən öz hesabına buraxdıq. Çünki yəni iş yox idi. Yəni bir büdcə var bəlirli və bu büdcə. Amma indi misal üçün onlara biz xitam verib tezdən yenidən işə qəbul edin bu daxildə struktur dəyişikliyinə əlaqədar olaraq. Onda biz onların öz hesabnaları tutduq. Mən onun əsasını bilmək istədim ki, nəyə görə siz məni başa saldınız? Yəni 11 ayın pulu hesablanılır ona görə. Bəli. Bəli, amma Rühəngiz xanım, bir şey deyim, gələcəkdə nəzər alasınız. Əgər işə götürən tərəfindən iş dayanıbsa, işçinin pulu verilməlidir boş dayanmaya görə. Yəni, ödənişsiz məzuniyyətdə çıxartmaq çıxış yolu deyil. Onu biz xüsusi hal kimi eləyirik, yəni onu ödəyirik. Sadəcə olaraq, yəni bəlli limit var. Misal üçün ki, 6 ayda, 7 ayda elə bir dövlət qurumudur ki, burada heç iş getmir də yoxdur, dayandırılıb. Çünki hər yer bağlıdır və mümkündür öl bu işin görülməsi. Ona görə də biz məcburən, yəni ya işdən çıxartmalıyıq bunu, ya ştatı ixtisara salmalıyıq. Biz də yəni ürəyimiz ağradığı üçün ki, yəni işsiz çörəksiz qalmasın, bir ayama düzələcək, iki ayama bilmirik. Müəyyən müddətdən sonra artıq xüsusi halı vermə imkanımız olmadığı təqdirdə bir ay, iki ay məcburi şəkildə məcburuq ki, yəni işçi ilə danışırıq, qarşılıqlı razılıq əsasındakı ödənişsiz məzuniyyətə çıxsın. Bəli. Yəni, onu soruşur. Amma biz bu struktur dəyişikliyi eləyəndə bu tutulmalar oldu. Misal üçün, 7 gündür, 10 gündür, 5 gündür tutuldu. Bəli, olmalıdır. Çünki məzuniyyət yalnız iş gününə, yəni hansı ki şəxsin işlədiyi iş ilinə görə verilir. Şəxsə gəl, işləməyibsə, hansı aylarda ödənilsiz məzuniyyətdə olubsa, o müddətlər çıxılır.
Son məzuniyyət formalaşmamış məzuniyyətlərdə də düzdür mü Aygün xanım? Üzr istəmirəm, hiç demədim. Bu məzuniyyət xanımın dediyi məzuniyyət formalaşmayıb da ona görə. Formalaşmamış məzuniyyəti verdikləri üçün onun əmək haqqısından tutulur da. Bəli, iş ili tamam olmadığına görə tutulur. Aha, tamam. Hı-hı. Sual verə bilərəm mən də. Əgər işçi məzuniyyətdədirsə və xəstələnirsə, xəstəlik yəni bülüten gətirirsə, o bülütendə olan günlərin sayı qədər məzuniyyəti artır. O məzuniyyətin artması barədə işçinin ərizəsi olmalıdırmı və bu ödənişli sayılır yoxsa ödənişsiz? Ona qədər işçinin ərizəsinə ehtiyac yoxdur. Ödənişli sayılır hansı şəkildə? Məzuniyyətin deyək ki 30 gün məzuniyyətində deyək ki. Məsələn 21 bizdə sosial işçilərin 21 gün veririk və məsələn belə bir hal olub, indi əmrləşdirməmişəm. Məzuniyyətdə də və xəstəlik vərəqəsi gətiribdi. Və bizə dedilər ki, mütləq orada ərizə olmalıdır və ödənişsiz məzuniyyət kimi hesablanacaq. Ödənişsiz məzuniyyət yox. Niyə ki, xəstəlik kağızını gətiribsə, xəstəliyinə uyğun olaraq xəstəlik pulu almalıdır şəxs. Məzuniyyət pulu artıq ayrı olacaq və xəstəlik pulu alacaq. Olsun da 14 günə qədər xəstəlikdirsə, onun pulunu siz vermirsiniz. Bəli, bilirəm, onu desəm. Yoxam, məzuniyyətdən geri çağırma eliblər, əmək haqqı veriblər, məzuniyyət pulu qalır və onun əvəzində ödənişsiz istirahət günü kimi nəzərdə tuturlar. Bu ola bilər? Yox, məzuniyyətdən geri çağırmır. Çağırma olmayıb da, heç bir rəsmələşmə olmayıb. Vətəndaşın mütləq ərizəsi olmalıdır ki, orada mənə məsəl üçün 10 gün olubsa onun xəstəliyi, mənə 10 gün məzuniyyət verin, amma o yəni işə başlamamalıdır da, o məzuniyyətin davamı kimi getməlidir və o ödənişsiz məzuniyyət kimi götürülür. Şərəf xan, ümid edirəm adınız da şərəfdir. Buyurun, buyurun, bəli. Demək, görürsünüz, ekranda görürsünüz, baxın, Hüseynzadə kimdirsə ekrana toxunmasın. Və yax, mənim kompüterimi siz dondurmuşsunuz. Şərəf xanım, az öncə dediyim kimi də xəstəlik araya düşdüsə, biz burada rəsmiləşdirəcəyik. Bayaq, mən dedim, yəni digər xanımlar üçün bir balaca qəribə səsləndi. Siz nə isə əlinizdə sortalandırmaq üçün rəsmiləşdirirsinizsə, əlavə bir əmr hazırlayırsınızsa, inandırım ki, bu sizi gələcəkdə daha çox müdafiə eləyəcək. Nəinki oturmamağa. Düşünək ki, adam xəstədir və xəstə olduğu müddət, yəni məzuniyyətdədir, məzuniyyətin ortasında xəstələndi. Və bununla əlaqədar siz ödənişsiz məzuniyyət eləsəz, qanunu pozacaqsınız. Səhər şəxs şikayət edə bilər ki, əlində rəsmi olaraq xəstəlik kağızı var və siz onun pulunu verməkdən boyun qaçırırsınız. Bunun üçün siz proseduru rəsmiləşdirərkən nə edirik? Həmin o əmrləşdirərkən iki yolumuz var. Ya xəstəliyimizi, məzuniyyətimizi dayandırırıq və xəstəlik əmri veririk və yaxud da sonda bir əmrlə rəsmiləşdiririk ki, şəxsin məzuniyyəti tutaq ki, deyək, ayın 30-u bitməli idi. Bir əlavə əmr veririk ki, 30-u bitmədi, 40-ı bitdi və əsaslandırırıq nəyə görə? Əsas da qoyuruq şəxsin xəstəlik kağızı. Məsəl üçün, nə bilim, filan nömrəli xəstəlik kağızı. Bu şəkildə rəsmiləşdiririk və bu da sizə gələcəkdə, hansı ki, bilirsiniz nə ilə qarşılaşacaqsınız siz, ola bilər qarşılaşmamısınız. Tabeli göndərəndə müəyyən müddətdə sonra sizə hesabat gələcək, sorğu gələcək ki, tutaq ki, bu şəxsin 30 günlü məzuniyyət idi, 30 gün vermişsən məzuniyyət, amma arada 10 gün heç nəyi yoxdur. Nədir bu? Bunu əsaslandır. Sən də onu əsaslandırmalısan ki, xəstəlik isə bülütənin verdin və bununla qədər əmri verdin. Xəstəlik deyilsə, ödənişsizsə, ödənişsizə əsaslandırıb verirsən və əgər siz onu ödənişsiz verəcəksə, yenə deyirəm, şəxsin dəyəndə xəstəlik kağızı varsa, qanunu pozmuş olursunuz. Aydın da çox sağ olun, təşəkkür edirəm. Buyurun. Mən təşəkkür edirəm. Buyurun. Mən sualım var idi. Məzuniyyətdə xəstəliyə çıxma ilə bağlı. Bizdə bir işçi çıxdı. Məzuniyyətdə 5 gün xəstəlik vərəqəsinə çıxdı. Bileteni gətirdi. Məzuniyyət pulu ödənmişdi əvvəlcədən. Sonra bileteni gətirdi. Onun pulu da ödəndi. Sonra bizim bizə gələn təzə HR müdürü işçi deməli məzuniyyət bitdi, işə çıxdı. Məzuniyyəti xəstəlik günü qədər uzatılmadı. Heç bir əmr falan işlə verilmədi, işə başladı. Sonradan üstündən 10 gün, 15 gün keçəndən sonra HR müdür işçini çağırdı ki, sən xəstələndiyin o həmin 5 günün əvəzinə ya ödənişsiz məzuniyyət üçün ərizə yaz, sən ödənişsiz məzuniyyət verək, ya da ki, əmək haqqından 5 günün pulu tutulsun deyə ərizə yazmalısın. İkisindən birini elə. Bilirsiniz nəyə görə? Həmin mən dediyim
DSMF-dən hesabat gəlir tabelinə əlaqədar ki, bunu əsaslandır. Və əsaslandırmaq üçün də adam əmr verməlidir ki, bu nəyə görə? Xəstəliyi artıq edə bilməz, çünki xəstəliyi artıq keçdi, vaxtında ödəniş eləməliydin. Və bu artıq həmin o, köbut deyəcəm, çox köbut deyəcəm, özür istəyirəm. Həmin o zibili örtmək üçün işçinin hüququna girəcək ki, ödənişsiz ərzə, yəni məzuniyyətə çıx. Və ondan da bəli, hal-hazırda durum üçün düzgün yoldur, amma şirkət üçün düzgün yoldur, işçi üçün düzgün yol deyil. Əslində amma 5 gün ödənişli məzuniyyət verməli idilər. Əgər xəstədirsə, xəstəlik kağızını təqdim edibsə, o adam xəstəliyə çıxır artıq. Xəstəliyin də pulu xəstəlik şəklində hesablanılır. Yox, əgər belə bir hal ola bilər, baxın, əgər xəstədir və xəstəyə nə qədər xəstəyə kağızı gətirməyibsə, bəli, o halda ödənişsiz məzuniyyət verəcəksiniz. Xeyr, xeyr, xəstəyə kağızı da gətirdi, onun pulu da ödəndi, daha sonra nə fikirləşdilər bilmirəm. İşçidən elə bir o banişliyə verilən pulun hamısını geri almaq fikrinə düşdülər ki, ya ödənişsizə çıxıb pulu tutaq, ya da ki, belə ərizə yaz ki, şey, mən 5 günlük əmək haqqım tutulsun. Yəni, düzgün, əslində düzgünlük deyildi. Yəni, özlərini təmizə çıxarırlar, amma işçinin haqqına girirlər. Hüquqi olaraq düzgün deyil, amma rəsmi olaraq düzgündür. Hüquqi olaraq düzgün deyil, amma rəsmi olaraq bəli, problem üstü örtüləcək. Amma işçi şikayət eləsə, əlindəki kağızı da göstərsə, xəstəlik kağızı şirkətdə problem yarana bilər. Və yaxud da ki, burada bilirsiniz nə edəmək olar, çox özür istəyirəm. İşçini məzuniyyətdən geri çağırmaq, bəlkə də əslində ödənişsiz məzuniyyət kimi yazmaqlarının səbəbi, ondansa məzuniyyətdən geri çağırma eləsəydilər, ona ödənişsiz məzuniyyət kimi vermək olardı. Yox, Həcər xanım, Həcər xanım, yox, üzr istəyirəm, yoldaşlar, məzuniyyətdən geri çağırma ediriksə, onu dəbirləşdirməliyik, anında dəbirləşdirməliyik, gecikmiş olmaz. Və onun haqqı hesabı da anında olmalıdır. Güman ki, etməyiblər və bunda artıq hesabat istənilir və belə bir problem yaranır. Mən yoldaşlar, bəzi çata baxacam, onu şirkət verir. Fərqan xanım sual verir ki, 14 günə qədərdirsə onu şirkət vermir dediniz, yoxsa xanım desinfi işləyir deyə elə dediniz, xəstəlik vərqəsini ödənişini. 14 günə qədər şəxs xəstəlisə, həmin ödənişi şirkət ödəmir, DSMF ödəyir. 14 gündən sonraki hissəni isə şirkət ödəyir. Çox üzr istəyirəm, yox. 14 günə kimini axı işə götürən ödəyir, düz deyil? Mən hansı şəkildə dedim? Siz əksinə dediniz. Əgər mən düz eşitdimsə. 14 günü işə götürən ödəyir, 14 gündən artıq olanda DSMF ödəyir. Bəli, o şəkildə demişəmsə, üzr istəyirəm, yəni səhv demişəm. Bəli, bilər, bəlkə mən səhv eşitmə. Yox, mən burada sadəcə olaraq bu xanımın sualı yox, ola bilər ki, yox xanım, siz yəqin ki, Aygün xanım, yəni hamısının sualına cavab, xanım düz buyurur, siz yəni ki, biraz tərsinə dediniz ki, əslində 14 günə qədəri, 14 günə qədər şirkət ödür, 14 gündən əlavəni DSMF ödür. Yəni, onu prosa bir yerini dəyişik dediniz. Hə, ola bilər. Yəni, düzün desəm, çünki mənim burada, düzün desəm, burada Niyar xanımın sualı var. O, mənə diqqətimi yayındırdı. Mən sualı başa düşəmədim. Niyar xanım deyil ki, əgər məzuniyyətə martın 25-i çıxırsa, hesablayan zaman fevral ayından hesablanır orta əmək haqqı, çünki 25 gün işləyib. Niyar xanım, mümkün isə şifahi verərsiniz sualınızı. Mən sualı başa düşə bilmədim. Mən bir sual vermək istəyirəm. Buyurun. Tutaq ki, işçi rovna 12 ay yox, 12 ay 15 gün işləyib. Belə təxminən bu xanımın sualına oxşar bir sual olacaq. Aha, 12 ay yox, 12 ay 15 gün. Aha, bəli. 12 ay 15 gün işləyib və 12 ay 15 gün sonra artıq çıxmağı planlaşdırır, öz istəyi əsasında əmək müqaviləsinin xitam verilməsini tələb edir. Bu zaman onun son haqqı hesabında məzuniyyət kompensasiyası hansı tarix formasında hesablanacaq? Yəni, rovna aylar mı götürüləcək, yoxsa günlər obşə hesablanacaq? Günlər tamamilə hesablanır. Günün son gününə qədər şəxsin hesablanılır günü, yəni heç bir günü itmir. Şəxs hətta yenə edirəm. Bir gün işləsə də belə həmin şəxsin məzuniyyəti, yəni çox şirkətlər bunu etmir, amma bir gün işlənilsə də belə şəxsə məzuniyyət hüququ yaranır. Yəni təbii ki, bitdi, günün yəni xitam edirsinizsə, belə bir hallar baş verəcək, sizdə bir gün işçi ola bilər, gəldi işlədi və çıxmaq istəyir. Və bu halda müddət təcridə şəxsin haqq hesabında həmin şəxsin məzuniyyət haqqında hesablamalısınız, amma çox şirkətlər bunu etmir təəssüf ki. Bəs işləyikən,
Yoldaşlar, bizim çox təəssüf edəcəm, mövzumuz çox geniş getdi. Mümkündürsə yekunlaşdıraq. Son olaraq bir dənə sualla cavab verə bilərsiniz. Aha, buyurun. Ümid edirəm ki, geniş əhatəli sual deyil. Buyurun. Buyurun, mən... Mən sual versəm olar. Olar. Bu məzuniyyət haqqında olanlar ancaq dövlət orqanlarına aiddir, yoxsa özəl sektora da aiddir? Yox, məzuniyyət anlayışı. Yəni, yamanla da soruşuram. Bu ödənişlərlə bağlı. Məsələn, əgər bir həftəlik bülten gətirilibsə, mən və məzuniyyətdə, illiyə məzuniyyətdə yəni istifadə olunur. O bir həftəlik bültenin məndən əmək haqqından çıxarılır, yoxsa necə? Yox, çıxarılmalı deyil. Bülten haqqı ayrıdır, məzuniyyət haqqı ayrıdır. Bəs çıxarılıbsa, yəni mən razılıq verib, yəni ərzə yazmamışamsa ondan bağlı, deməli düzgün deyil, düzgün. Bəli, düzgün deyil. Yəni məzuniyyət özəl və yaxud da dövlət sektoru, yəni bu anlayış məsələsi məzuniyyətə aid deyil. Yəni istənilən hər bir şəxsə, hansı ki biz girişdə də dedik ki, 110-cu maddəyə əsasən hər kəsin məzuniyyət hüququ var. Dövlət sektorusan, özəl sektorusan, vəzifə mütəxəssissən və yaxud da fəhləsən, bir gün işləmirsən və yaxud da 10 il işləmirsən, istənilən halda hər kəsin məzuniyyətdən istifadə etmək hüququ vardır. Yox, onu başa düşdüm. Sadəcə belə deyim də. İllik məzuniyyət istifadə olunur. Sadəcə belə deyim də, bir həftəlik xəstəlik dönəmi olub, onunla bağlı bülten verir, təqdim olunur. Bəli. Sadəcə maaşda elə bil ki, bir həftənin əmək haqqından çıxarılır. Bilirsiniz nə, hansı halda çıxarıla bilər? Hansı, əgər çıxarılma olmaz, sadəcə ödənişi verilməyə bilər. Hansı halda, əgər, bəli, əgər şəxsin 6 aya qədər stajı 6 aydan çoxdursa, xəstəlik haqqı o halda yaranmış olur. 6 aya qədər stajınız varsa, ümumilikdə toplam gedilir. Məsələn, 3 illik iş stajı. Bəli, o halda artıq hesablanmalıdır, bəli. Bir mənalı olaraq hesablanır. Aygün xan, bir sual da bildirmək istəyirdim. Əgər məzuniyyət qrafiki varsa, o işçidən ərzə götürmək lazımdır, yoxsa məzuniyyət qrafikini əsasən çıxartmaq olar məzuniyyətə? Ərzəyə yox, əmir lazımdır. Yox, bildim, əmir yazıram. Amma məzuniyyət qrafikini əsasən, yoxsa ərzəsini əsasən? Ərzə ehtiyac var mı? Qrafiki əsasən siz əmir verdiniz. Hansı ki, öncə girişdə də məlumat verdik ki, 5 gün qalmış, yəni hansı ki, qrafik tərtib etmişik, müddətin 5 gündə qalmış olaraq siz əmir verirsiniz və işçi də həmin əmrlə tanış edilir. Bu halda ərzəyə ehtiyac yoxdur. Yoxdur. Məzuniyyət qrafikini əsasən olar. Mən çox üzr istəyirəm müdaxilə etdiyim üçün. Bizə artıq ayrılmış vaxtımız başa çatmalı üzrədə. Bu mövzu elə bir mövzudur ki, biz bunun haqqında saatlarla danışsaq belə, hər dəfə fərqli və nüanslı suallar çıxacaq və onların izahı bizdə buna artıq dərslər lazımdır ki, bunların tam ətraflı izahı verilsin. Bütün iştirakçılarıma özü təşəkkür edirəm. Yəni, sona qədər çox interaktiv bir webinarda iştirak etdilər. Ola bilsin ki, burada yoldaşlar var, onların sualları cavablandırılmayıb və yaxud da sualları yarımçıq qalıb. Yəni, bu da əslində başa düşüləndə iştirakçı sayı kifayət qədər çox idi, bəzi suallar ümumiyyətlə vaxt çatmadı. İnşallah ki, bunu növbəti webinarlarımızda, növbəti məzuniyyət haqqında webinarlarda yenidən o sualları verərlər. Aygün xanım olmasa belə digər peşkar təlimçilər var ki, onlar tərəfindən də həmin suallara cavab tapmış olacaqlar. Aygün xanım, sizə də özü təşəkkürümü bildirirəm. Çox sağ olun. Kifayət qədər çox maraqlı bir webinar idi. Təşəkkür edirəm. Ümid edirəm ki, webinar iştirakçıların karşısında müəyyən bir fayda yaratmış olacaq. Və qeyd etdiyim kimi, Aygün xanım növbət həftəsinə itibarən əmək məcəlləsi və kadr kargüzarlığı kursu başlayacaq. Kimisə kurs haqqında maraqlar əldə etmək istəyərsə, məlumatlar əldə etmək istəyərsə, mənə yazar, mən onlara hər kəsə ətraflı və detallı bir məlumatlar verərəm. Bir daha təşəkkür edirəm hər kəsə. Buyurun, Aygün xanım, hər hansı bir sözünüz var mı? Təşəkkür edirəm ətraflı məlumat verdiyiniz üçün. Mənim əslində deyə biləcəyim elə sonda yekunlaşdıracağım bütün informasiyaları verdiniz. Mən təşəkkür edirəm. Qoşulan şəxslərin hər birinə təşəkkür edirəm. Maksimum dərəcədə bu qısa müddət ərzində çalışdım ki, ətraflı məlumat verim, nəyəsə cavab verə bilmədimsə. Üzrlüyü bilsinlər və İlvin bəyin dediyi kimi istər bizim kursda çalışan əməkdaşlar var ki, kifayət qədər peşəkar şəxslərdir. Həmin şəxslər vasitəsilə və yaxud da mənim
kursum, yəni mənim təlim vasitəsilə qoşularaq ətraflı daha məlumat ala bilərsiniz. Bir daha hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Mənə sizlə çox xoş oldu. Siz də sağ olun. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun.